Mən evdən çıxdım, gəlirəm, yoldayım. Güllər hazırdır. Fotozon hazırdır. Mən gələnə kimi hər şey yeri yerində olsun. Necə yəni tort hazır deyil? Sizin xəbəriniz var, vaxta çox az qalıb. Qolum uzaqdır, qolum. Ay, Turan. Bu cavan dünyada, bu cavan tək qaldım, tək qaldım, tək qol qaldım. Ay, millət, danışma, sən kəs, kəs sən daşlı qolum ağrıyır. Ay, cavan, qolsuz qaldım. Əlbi çək, əlbi çək, sən dəydiyicə ağrıyıram, neymətə yıq tez elə. Ay, millət, tək qol qaldım. Aha, qolum. Dur, gedə evdə yığım neymətə. Neymətə yıq. Dur da dur. Neymətə yıq. Gəl də dur. Belə gəl. Kömək elə. Gəl, dur. Of. Bıraq, bıraq, özümü yeriyəcəm. Aaa, qolum, qolum, qolum. Nə oldu? Gəl. Gəl. Qolum. Ay, cəmat, bax, tək qol qaldı. Yaxşı da sakit dayan. Aaa, bıraq, özümü yeriyəcəm. Aaa, tut, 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 qolum, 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 vurdum, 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 vurdum. Sakit də sakit, cəmat baxır bizə, Tural.